Kriminal aləmdə Nicat Lənkəranski ləqəbi ilə tanınan Nicat Əkbərov saxlanılıb. Ünikalın məlumatına görə o, hüquq mühafizə orqanlarının həyata keçirdiyi əməliyyat nəticəsində həbs olunub. Nicat Lənkəranski qanunsuz olaraq narkotik vasitələri, psixotrop maddələri və ya onların prekursorlarını hazırlama, istehsal etmə, əldə etmə, saxlama, daşıma, göndərmə və ya satmaqda ittiham olunur. Xatırladaq ki, martın 10-da Bakının Nəsimi rayonu ərazisində Nicat Əkbərova qarşı silahlı hücum olunmuşdu. Hadisəyə görə şübhəli şəxs qismində Şahmar İsmailov, Elvin Qasımov və Vüqar Quliyev saxlanılıb. İnsident nəticəsində məsələyə aidiyyəti olmayan iki nəfər yaralanmışdı.